Susar kəndi Quba rayonunun Alpan inzibati ərazi vahidliyinə daxildir. Quruçayın sahilində Qusar maili düzənliyində yerləşən bu kənd rayon mərkəzindən 35 kilometr məsafədə və dəniz səviyyəsindən 1237 metr yüksəklikdə yerləşir. Yerli cəmaatın dediyinə görə bu kəndin 4000 ildən çox yaşı var. Son dövrlər bu kənddə də sosial məsələlərin həlli istiqamətində görülən işlər kənd əhalisi tərəfindən razılıqla qarşılanıb. Cənab prezidentimiz İlham Əliyevin gördüyü işlər nəticəsində, onun xanımının gördüyü işlər nəticəsində bizim cəmaatın günü güzəranı ged-gedə yaxşılaşır. Dədə-babadan burada qaz söhbəti nə idi? Qaz yox idi. Həmiş odun materialından zatdan istifadə edirdik. Həm təbii sərvətimizdir, meşə, onlara ziyan olurdu. Həm havasına, həm suyuna ziyan olurdu. Çox sağ olsun prezidentimiz qaz da çəkdirdi. Şükür Allaha. Dağın dibində cəmaat indi asanlıqla qaz yandırır. Hal-hazırda bir dəfə də kəsinti zad olmayıb. Yaxşı, normal qazımız gəlir. Şükür, şükür. O vaxtdan digərlər inanmazdı. Allah canı sağ olsun prezidentimizin. Uzun illər yol sardan çətinliklər çəkən susaylılar dövlət başçımızın 2018-ci ilin oktyabrında Quba rayonuna səfərindən sonra Susay kanalıq yolunun çəkilməsi barədəki sərəncamını böyük sevinclə qarşılayıblar. Heç ağlımıza gəlməzdi ki, məli, bu Bələnçinə bizim üçün geniş, rahat bir yol açarlar. İnşallah. O vaxt ta qədimdən dədə-baba yol xınalığa buradan olub. Maşınlarla gidib gəlirdilər. Ancaq çox çətinliklə gidib gəlirdilər. İndi inşallah şükürlər olsun prezidentimizə Allah can sağlığı versin. Qəşəng geniş yol açılır. Qubanın Alpan, Gədik, Gərək, Uzunmeşə, Qəleyxudat kəndlərinin ərazisindən keçməklə inşa olunan Susay xınalıq yolu istifadəyə verildikdən sonra bu möhtəşəm layihənin ardınca bu istiqamətdə bir sıra digər mühüm tədbirlər də icra olunacaq. Qeyd edək ki, tikintisi davam edən 54 kilometrlik Alpan xınalıq yolunun hazırda 5-ci kilometrliyində Quruçayın üzərində 2 aşırımlı 54 metr uzunluğunda körpü salınır. 26-cı kilometrlikdə Susay kəndinin xınalıq istiqamətində qurtaracağında daha bir körpünün svayları atılır. Yolun 12-16 kilometr aralığında dolğu, 17-20 kilometr aralığında isə yarma işlər görülür. İş icraçılarından aldığımız məlumata görə cari ilin avqust ayına Alpan xınalıq yolunun Susay kəndinin çıxışına dək olan 30 kilometrliyə yaxın hissəsində asfaltlama işləri yekunlaşacaq. Qubadan Əlövsət Sadıq, bugün informasiya proqramı üçün.